Salam hörmətli izləyicilər, Zavod qəsəbəsində Maaşlı yoluna yaxın ərazidə yerləşən 3 sotda 9 da kürsülü, 4 otaqlı balkonlu gözəl həyət evi satışa çıxarılıbdır. Bu evimizin çöldən xarici görünüşüdür. Evimiz tam təmirlidir, 4 otaqdır. Ətraf yaşayışdır, qaz, su, işıq daimidir, kombi xəttləri çəkilibdir. Bu evimizin balkonudur. Balkondan da mətbəxə keçid də var. Həyətidir. Həyətinə də 200 maşın daxil olur. Balkondan mətbəxə keçdi. Kvadrat 140 kvadratdır. Tam təmirlidir. Bu evimizin mətbəxidir. Çox gözəl. Qoşa daşla inşa olunmuş həyət evidir. Bu isə evimizin qonaq otağıdır dostlar. 145 min manat. Real alıcılara qiymətdə endirim olunacaq. Sənəddəki paket qupça. Bu da evimizin sanitar qovşağı ilə sanuzel birlikdədir. Asma tavan, duş kabinlər kimi də var. Evin video təqdimatına tam baxmaq üçün kanalımıza keçid edib izləyə bilərsiniz dostlar. Əlaqə nömrəmizdə profildə qeyd olunubdur. Zəng edib maraqlana bilərsiniz.